Qazaxıstanda İsrailoğlu Gəncə şəhərindən müraciət edirəm. Mənim müraciətim İlham Əliyevədir. Ölkənin ali komandanına, ali komandan, ölkədə sizi saymırlar, qanunsuzluqlar baş alıb gedir. Mənim müraciətim Üçtəpə, Göygöl rayonunun Üçtəpə qəsəbəsindən, bir də Samux rayonundandır. Göygöl rayonunun işıq idarəsi qeyri-qanuni olaraq mənim işığımı kəsib, heç bir cavab vermirlər. 9 aydır mən qalmışam qaranlıqda. Bu nəyə şahişdir? Ölkədə qanun yoxdur. Sizi bir rəhbər olaraq saymırlar. Samux rayon icra başçısı torpaqlarımızı əlindən alır. Mavini Qəzənfər, Sumelorasiya İdarəsinin müdürü Gülağa və İşıq İdarəsi. İşığımızı kəsiblər Samuxda. Torpaqlarımızı əlimizdən alıb heyvanımızı qırıblar. Və adını da qoyurlar ki, torpaqlar Oqtay Əsədova lazımdır. Oqtay Əsədov bizim torpaqlarımızı əlimizdən alıb orada qoyun saxlayır. Nəyə görə? Və siz öz çıxışlarınızda deyirsiniz, mən xalqın yanındayam, xalq sizə səs verib, xahiş edirlər, mənim müraciətimə baxasınız. Biz nə qayraq? Məcbur qaldığım halda ağ bayraq alıb gedib Ermənistana keçib Ermənistan vətəndaşı olacağım. Qanunsuz Azərbaycanda yaşamaq istəmirəm. Xahiş edirəm, Alı və Qəzənfər haqqında Milli Məclisin sədri Oqtay Əsədov haqqında ciddi tədbir görəsiniz. Bu da mənim çeklərimdir. Asan xidmətə torpaq almışam. Yəni bu da torpağın çekləridir. Nəyə görə xidmət haqqı 110 manat olarmı, 116 manat olarmı xidmət haqqı?